Salam dostlar, salamuram hər birinizi. <coughs> Bu dəfə 3 qala da qoymuşam. 1-ci variant, 2-ci, 3-cü. Belə. Və bunlar da qoya bilə üstünə. İstəyirsizsə, eee, kolonalardan birini seçin. Belə bir istəyirəm açım eləyim. E, mənim mənfi və müsbət cəhətlərim. Və hər görən sizin mənfi müsbət cəhətlərin sancılardı hər halda indi özünüz bilirsiniz. Gəlin maraq üçün belə kartı açıb baxaq görək kartlar nə deyir. 1-ci variantdan başlayıram. Sizin mənfi və müsbət cəhətləriniz. Mənfi. Mənfi cəhətiniz budur. Belə deyə bilərəm, hər şeyə Hərmiyə ya sevgi ilə yanaşırsınız. Yanaşırsınız. Əlbəttə hər şeyə ya sevgi ilə yanaşmaq lazım da. Ola bilsin e, elə məqamlar var ki, orada hissləri arxa plana qoymalısınız. Başa düşürsüz sözümü? Elə insanlar var, siz onlara sevgi ilə yanaşırsınız, onlar onu başqacə başa düşə bilərlər. E, hər şeyə hisslərlə yanaşırsınız, hissiyatlı yanaşırsınız. Daha çox hisslərə önəm verirsiniz. E, Ancaq verirsiz, verirsiz, verirsiz. Özünüzü unudursuz. Ancaq ona yaxşı olsun, mən yoxam. Özünüzə düşünmürsüz, özünüz arxa plandasınız. Bu, məthi cəhətiniz budur. El, elə olmaq yaxşıdır, amma özünüzü də, özünüzü daha çox insan birinci özünə, sonra başqalarına, əslində belə olmalı. Düzdür, egoizm kimi çıxır, amma xeyr, mən egoist formada sevgidən danışmıram. Yan yəni, deyək ki, mənfisi buddan həddən artıq verirsiniz deyək ki. Müsbət cəhətiniz. Müsbət cəhətiniz çox güclüsüz. Və siz çox yaxşı insansınız, birinci variant. Dəhşətsiz. Bir də onu deyə bilərəm. Çox güclüsüz. Müsbət cəhətiniz. Mütləq kömək edəyisiz ehtiyacı olan insanlara. Mütləq özü də heç kimdən qorxmazsınız. Problemlərinizin üstünə gedən insansınız. Nətər deyim? İstəyirsiz qoruyasız, kömək edəyəsiz insanlara bacardığınız ər kimi edirsiniz. Özünüz də zəif insan da deyilsiz. Belə də nə? Çox yaxşısınız, nə deyim mən? Çox güclüsünüz, gözəl insansınız, yaxşılıq eliyən insansınız. Kömək ehtiyacı olan insanlara kömək edən insansınız. Birə ideal birinci variant. Sizi bir insan kimi təbrik eləyirəm. Təhqiqətən. Yaxşı insan olmaq hər adamın işidir. İkinci variant. Sizin mənfi cəhətinizə baxaq görək, mənfi cəhətiniz hansıdır? Papelə <coughs> deyirlər, hə? mənfi cəhətiniz. Ola bilər ki, məsəl kömək eləməyi götürürsüz üstünüzə. Yəni axıra qədər getməyə bilərsiz də. Hardasa biraz köməklik eləyib, yəni özün getdi, aha, başa düşdünüzmü? Yəni ola bilər onu Hara sa qədər bir yarı yarıda buraxa bilərsiz həmin mövzunu. Və ya hətta nəyəsə başlamırsınız. Həmin şey deyək ki, ürəyinizcə olmursa, bir az problemlər olarsa o şeyi dayandıra bilərsiniz, yəni axıra qədər yetmirsiniz. Hə, sizdə hissiyatlı yanaşma var sizdə də. Bax, ə, nə tərdim qısqanclıq hissi daha çoxdur sizdə. İstəyirsiz siz deyən kimi olsun həmişə. Siz nəsə şərh qoydunuzsa, bax bu şey deyirsə, bu belədir də. Qarşınızdakı insan sizə inanmasa, sizi itirə bilər. Yəni siz düzünü deyirsiniz. Başa düşürəm, bilirəm düz deyirsiz. Deyirsiz ki, bu belə olsa belə olacaq da. E, amma ki müvəqqətdə olsa, sizin dediyinizi eləməyən insandan müvəqqətdə olsa uzaqlaşırsınız. Neyse, belə bir şey deyə bilərəm ki, belə oxşu götürüb deyim ki, yəni hardasa məmnun olmasa sözünüzdən olmasa yarımçıq da qoyub gedə bilər bu mövzunu. Və ya da alınmırsa axıra qədər getmirsiz. Kömək edirsinizsə axıra qədər getməyə bünərsiz hardasa yarımçıq qayıda bilərsiniz. Və belə bir mənfi cəhət var. İndi kartlara görə deyirəm dostlar, müsbət cəhətə baxaq. Müsbət. Müsbət odur ki, ə Özünüz müsbətsiz də. Günəş çıxdı, günəş işıqdır. Siz vaxtı şey, nə tər deyim. Siz də çox yaxşı insansınız, uşaq kimi, saf. E, i̇çinizdə ancaq işıq var da, yəni öz özünüz özlüyünüzdə çox yaxşı adamsınız sizdə. Dəhşət. Böyük Arkana da sonu sizə çox. Yəni pozitiv, kömək eləyən, optimist nə tər deyim. İçiniz işıqlıdır sizin, qaranlıq deyil. Mütləq siz, baxın, siz həmişə uğur qazanacaqsınız. Bunu bilin özünüz üçün. Sizə nəsizə qalacaq, kimlənsə bir mülk kimi, mü, necə bir şey qalmalıdır sizə. Vardır, ömürçün yaşayacaqsınız siz. Sizin müsbət cəhətiniz sizə kömək eləyirsiz. İnsanları e, belə deyək ki, danışaraq da, belə sizin yanınızda insanlar acaq uğur qazana bilər. Sizən pozitiv gəlir insanlara, kömək eləyə bilərsiniz. Bacardığınız dərəcədə Nə səbəbi ola bilərsiz? Nə mütləq verərsiz? Bax, məsələn, siz çox varlısınızsa, deyək ki, milyoner, milyarderdirsizsə, məsələn deyirəm də, siz ev hədiyyə edirsiniz insana. Nə bilim, böyük hədiyyələr eləyə bilərsiniz insana. İmkanınız daxilində, məsələn, kiməsə nəsə hədiyyə eləməlisiz. İmkanınız daxilində ən bahalısını eləyəcəksiz. Bax, sizin belə bir xüsusiyyətiniz var. İndi üçüncü varianta keçirəm, dostlar. Baha görə üçün mənfi cəhətləri əminsl cəhətləri nədir? <coughs> Bilmirəm ora bəs yetə yerləşəcəkmi video? <coughs> mənfi. Baxın, siz mənfi cəhətiniz belə belə bir görürəm burada. Deyək ki, siz kimnəsə güclüsüzsə, deyək kimnəsə hafqınız var. Kim nəsə çox güclüsə, o adamı məhv eləyirsiz. Yəni deməsiniz ki, də bu məndən zəyifdir. E, şey deyim də, yəni baş, boş verim buna. Yox, siz o adamı sərinə zəif də olsa, o nəsə nəsə bir aşıqqalar qoraxıbsa, onu əzəcəksiz. Əl çəkməyəcəksiz, məhv eləməmiş. Məncə hətta də deyib bu yaxşı edirsiniz. Birdə ki belə bir şey deyə bilərəm, məqsədinizə çatmaq üçün məktəbinizə çatdırmaq üçün ruxsanız almaq üçün və yaxud da istədiyiniz bir şeyi əldə etmək üçün öz əhətangizdəki insanlara yalan danışa bilərsiniz, hətta xəyanət belə edə bilərsiniz. Mütləq qələbə çalmaq üçün. Bax indi ola bilər bu mənfi bir cəhət kimi gəlibdir burada. Bax bu xüsusiyyət var. <laughs> bu xüsusiyyət var budur. Poziitiva baxaq görə müsbət cəhətiniz nədir, dostlar? Misspat cəhətiniz odur ki, baxın, siz bəzən ola bilər arzulayırsınız nələrisə də. Arzunuzu bir xip, fikirlər, bax ola bilər əl çatmazdı da, amma ümidinizi üzmürsüz. O xəyallarınıza yaxırsınız, ümid eliyirsiniz. Halbuki vəziyyətiniz çətin ola bilər ha. Çətin vəziyyətdə belə ümidinizi üzmürsüz də. Başa düşürsünüzmü? Sizdə nə deyim sizə, müsbət cəhətiniz. Serana, siz amma e, siz 100% burada mən onu sizə deyə bilərəm ki e, çox ağıllısınız. Bax, anında düşünürsüz. Bax, anında siz lüboy adamı, lüboy adamı. Nətər deyim? Bu sizin üçün xeyirdir hardasa da. Lüboy adam, lüboy moment sizin sözünüz hazırdır. E, nəsə çətin vəziyyətdəsiz də. Vəziyyətdən zəprosa çıxarsınız. Yəni, çox asan tıxdan çıxarsınız. Çünki sizin beyniniz çox güclü işləyir. Çox güclü işləyirsən beyniniz. Dərdiniz, səriniz olsa belə heç vaq ümidinizi üzmürsüz. Həmişə özünüzü güclü hiss edirsiniz. Olun elə. Bu sizin üçün xeyirdir, dostlar. Bəli. O deyək ki, sizə kimsə xəyanət edib məhv oldu da bir o momenddə, amma siz o içinizdən o bacarırsınız o şey çəlmək ki, Yəni yaxşı olacaq hər şey. Lazım gəlsə elə ona öz monetasından cavab verəcəm mən, amma mən qalib gələcəm. Belə güclüsüz bunu deyə bilərəm. 3-cü variant. Bu qədər dostlar. İndi bilirsiz, burada ümumdidir. İndi kimə düz çıxdı, kimə bəzi sözlər düz çıxa bilər. İndi kimin öz payını hələ oradan götürəcək. Bu qədər. İzləyin, klass verməyi unutmayın. Çox sağ olun.